2020-ci ildə bir sayda Bakı Sənət Mərkəzində master bir pilləsi üzrə könüllüyə başladım. Mən iyun ayında könüllük fəaliyyətinə başlamışam. Bir sayda Asan Xidmət Mərkəzində könüllü olmuşam. Sultan İbrahimli və Aydan Hüseynli bir zamanlar Asan Xidmət Mərkəzlərində könüllü olublar. İndi hər iki gənc Asan Könüllülər Təşkilatında müəyyən pilliyə yüksəliblər. Özü də yaşıdlar arasında kifayət qədər seçilən işlər təqdim edərək. Başladığım dövrdə könüllülük haqqında geniş bir anlayışım yox idi. Ancaq Asan Xidmət Mərkəzində könüllü olarkən könüllülərin göstərdiyi fəaliyyət, belə deyək, əhatə dairəmiz, xalqımıza olan yardımlar, belə deyək, dövlətin xalqın rifahı, ölkənin inkişafını gördüyü işlərə öz tövbəmizi vermək həqiqətən də mənim üçün çox xoş bir hadisə oldu. O dövrdə canla Asan Könüllülər Təşkilatının, Asan Könüllülərinin təşkil etdiyi layihələrdə iştirak edirdim və mən bu günləri deyə bilərəm ki, mən həmin o layihələrin artıq təşkilatçı qismində iştirak edirəm. Könüllü fəaliyyətimi bitirdikdən sonra məni yaşa düşərgəsinə dəvət elədilər. Şəhid övladları ilə birlikdə yaşa düşərgəsində olduq bir həftə. Bir həftə sonra məni Asan Könüllülər Təşkilatına əməkdaş olaraq dəvət olundum və ondan sonra bir çox layihələrdə iştirak elədim. Avamın layihəmiz oldu bu yaxınlarda, onda iştirak elədim. Asan Könüllülərin Diplomatiya Günləri layihəsində iştirak elədim və bir çox layihələrimizdə iştirak elədim. Və mən peşman deyiləm könüllü olmamdan, yaxşı könüllü oldum. Könüllülük cəmiyyətimizə və fərdi inkişafımızda çox böyük rolu var. Könüllülük, həmrəylik, sosial məsuliyyət kimi ali dəyərləri sistemləşdirərək dünyada kütləvi sosial fəaliyyətə çevrilib. Yarandığı dövrdə 15-20 nəfər könüllüsü olan Asan Xidmət Mərkəzlərinin hazırda böyük bir ordusu var. Bugünə qədər 70 mindən çox müraciət olub Asan Könüllüsü olmaq və onlardan 28 mindən çoxu Asan Könüllüsü olub. Və sevindirici halda ondan ibarətdir ki, həmin könüllərimizdən 3000 nəfərə yaxını işlə təmin olunubdur. Asan xidmət mərkəzləri açıldıqca, fəaliyyət genişləndikcə biz o fəaliyyətə sırf könüllü olmuş gənclərin işlə təmin olunmasına deməli xüsusi diqqətlə yanaşırıq. Könüllülük nəcib xüsusiyyətdir əlbəttə, amma eyni zamanda könüllülük elə bir fəaliyyətdir ki, həm dövlət ondan faydalanır, özünün proqramlarında gənclərin iştirakı təmin olunur, həm könüllülərimiz təcrübə qazanırlar şəxsi həyatlarında və gələcək fəaliyyətlərində bu onlara çox böyük yardımçı olur. Həm də cəmiyyət layiqli bir vətəndaş, layiqli bir insan qazanmış olur. Beynəlxalq Könüllülər Günü münasibətilə Prezident yanında vətəndaşlara xidmət və sosial navaysiyyər üzrə Dövlət Agentliyi tərəfindən ilin Asan Könüllüsü də seçildi. Nominasiya üzrə könüllülük fəaliyyətində fərqlənənlərə, həmçinin Asan xidmət əməkdaşlarına fəxri fərmanlar və hədiyyələr təqdim olundu.